Azərbaycanda ünvanlı dövlət sosial yardımının məbləği artırılır. Reportun əldə etdiyi məlumata görə, ünvanlı dövlət sosial yardımının məbləği 200 manata qaldırılıb. Bununla bağlı sənəd yaxın vaxtlarda Milli Məclisdə müzakirə ediləcək. Xatırladaq ki, hazırda ünvanlı dövlət sosial yardımının məbləği 170 manat təşkil edir. Oktyobrun 28-də gözlənən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən redaktor Əza verilən məlumata əsasən Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənir. Lakin axşama doğru yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı ehtimalı var. Yulaq cənubqərb küləyi əsəcək. Havanın temperaturu gecə 7-10 dərəcə isti, gündüz 13-15 dərəcə isti olacaq. Bakıda gecə 7-9 dərəcə isti, gündüz 13-15 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 772 mm cıvə sütunundan 767 mm cıvə sütununa enəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz, ayrar yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Avanın temperaturu gecə 1-6 dərəcə isti, gündüz 12-16 dərəcə isti. Dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 0-3 dərəcə isti olacaq.